Hər axşam hər əsgərin düşündüyü kimi, birinci günün sonunda deyək də, gün tamamlananda ailəni düşünürdün, sevdiyin insanları düşünürdün, onların yanına belə deyim də, sağ-salamat qayıdıb bilməyi düşünürdük. Bir yandan həm döyüşmək, həm bu biraz çətin olurdu. Mən video çəkirəm. İlkin də yoxdur. İlkin də yoxdur. İlkin də yatdıq. Bax, yatdığımız yerdə burası. Torpağın altını qazıb üstünü göy tentini örtdü. Torpağın altı da bizimdir. Torpağın altı da bizimdir, üstü də bizimdir. Dumandan da eşiyə görmür. Biraz çox çətin idi mənim üçün həqiqətən. Çünki yəni, hər gün şəhid xəbəri gəlirdi. Oxuduqca adam yəni, bir anlıq özümü qoyurdum. Həmin hissləri keçirən ailənin yerinə qoyurdum özümü. Yəni, qoyduqca da dəhşətə gəlir insan özü. Yəni, təsəvvür belə eləmək çox çətindir. Yəni, yükünü götürmək çox çətin olur. Nə bilim, sonra... sonra yaxşı oldu. Yanında birinin yaralanmağı, minaya düşmək olsun, şəhid olmaq olsun pis təsir eləyirdi və bizi, belə deyim də, düşmənə nifrət hissimizi daha da artırırdı ki, biz yanımızdakı yoldaşımızı itirəndən sonra düşünürdük ki, yəni, bu, niyə belə oldu? Məsələn, dünən yanımızda olan birisi artıq bugün həyatda yoxdur. Təbii ki, pis təsir eləyirdi bizə də bu. Amma yenə də dayanma olmazdı. Bunları nəzərə alırdıq ki, olmaz. Məqsədimiz sadəcə işğalda olan torpaqlarımızı işğaldan azad eləmək idi. Bizi orada ən çox ruhlandıran bir Cənab Prezidentin, Ali Baş Komandanın tweetləri idi. Bir də xalqa müraciətləri idi ki, komandirlər olanı bizə göstərirdilər. Biz onlara baxırdıq, o Qarabağ Azərbaycandır, İtiqovan kimi qovmuşuq. Bu da təbii ki, bizdə belə deyim, daha müsbət enerji verirdi bu videolarda, tweetlərdi. Biz ondan sonra da çalışırdıq ki, daha da irəli gedək, o videoların davamı gəlsin, tweetlərin davamı gəlsin. Yəni, bunun üçün çalışırdıq hər birimiz ki, sırf torpağımızın heç bir işğalda qalmasın. Yəni, bunun üçün məqsədimiz bu idi. Yüksək rütbəli komandirimiz gəldi, dedi, bütün əsgərləri yığdı başına, dedi, sizə bir sevindirici xəbərim var. Yəni, bəs artıq qələbə bizimdir, Ermənistan belə deyək, da, məğlubiyyəti qəbul elədi. Ondan sonra dilə gətirilməyəcək dərəcədə çox sevinmişdim. Sevindik. Səhərə qədər hətta yatmadıq həmin gün ki, yəni, qələbə bizim oldu. Biz bu işi tamamladıq. Yəni, hər birimiz də orada olanları özü ilə görürdük ki, burada olub bu qələbə sevincini yaşadıq biz.